Dostlar, demək Norveç deyəm, Norveç haqqında çəkirəm, paylaşıram. Demək maraqlı ölkədir, çox maraqlı ölkədir. Əlaxüsus da bizim üçün çox maraqlı ölkədir. Çox qeyri-adi ölkədir. Eyni zamanda bizim kimi neft ölkəsidir, onu da deyim. Bir çoxlarımız üçün maraqlı ola bilər. Neft ölkəsidir. Və bir məlumat deyim ki, yəqin ki çoxlarımız bilmirik ki, Norveçin neft fondu, neft ehtiyat fondu. Hansı ki o fonda heç kəs toxunmur, heç kəs dəymir. 1,4 trilyon. Bəli, 1,4 trilyon dollardır. Hansı ki bu fond toxunulmazdır, gələcək fond nəsillər üçün saxlanılır. Yəni neft bitdikdən sonra istifadə olunacaq. Və bu rəqəm il-ildən artır. İl-ildən artır. Demək, Norveç haqqında maraqlı məlumatlar paylaşacağım indi. Bildiyim, oxuduğum, gördüyüm. Düşünürəm ki, bir çoxlarımız üçün də maraqlı olacaq. Havada şaxta 20 dərəcədir, mənfi 20 dərəcədir. Ölkə 1905-ci ildə İsveç krallığından ayrılıb, müstəqil olub. Görünür, İsveçin əsarətində olub, İsveçin tərkibində olub. Aha. Amma 1905-ci ildən ayrılandan sonra bütün dünya müharibələri, yəni 2 dünya müharibəsi zamanında neytral mövqe bildirmiş ölkədir. Yəni heç bir hərbi birləşməyə, hərbi siyasi təşkilata aid daxil edilməyib. Amma bununla belə Hitler Almaniyasının əsarətində olub 2-ci dünya müharibəsi zamanı. Belə ki 5 il Hitler Almaniyası əsarətində saxlandı. Amma müharibədən çıxandan sonra burada aclıq, səfalət təbii ki hökum sürüb bütün Avropada olduğu kimi. Beləliklə 2-ci dünya müharibəsindən sonra aclıqdan, səfalətdən içində boğulan ölkə ən böyük kapitalını, insan kapitalına yönəldir. Belə ki təhsillərindən verib, təhsili yatırım edib. Bununla belə 1960-cı illərdən sonra artıq ölkə bunun nəticəsini görməyə başlayıb. Beləliklə ölkədə əhalinin sosial vəziyyəti get-getə yaxşılaşıb. Digər tərəfdən əlavə təkan olaraq 1969-cu ildə ilk neft quyusu vurulub burada Şimal dənizində. Ölkə iqtisadiyyatına əlavə gəlirlər gəlməyə başlayıb. Amma bu əlavə gəlirlər ölkənin digər sektorlarına mənfi təsir göstərə bilməyib. Digər neft ölkələrində olduğu kimi, yəni bizə tanış mənzərədir yəqin ki. Belə ki, digər neft ölkələrində asan gəlir olan neft, gəlin buradan gedək, asan gəlir olan neft digər iqtisadi sektorları vurur, belə ki, ölkəyə valyut axını gəlir filan. Yəni digər sektorlar inkişafdan dayanır. Amma burada belə olmayıb, yəni ölkə nəzarətdə saxlayıb hər şeyi. Neftin hətta çıxarılmasına belə limiti qoymağa bacarıb ölkə. Və ölkənin neftdən gələn gəlirləri yalnız və yalnız kiçik bir hissəsi istifadə olunur. Əsas hissə digər sektorlardan gələn gəlirlər hesabına ölkələşib. Bununla, buna görə də ölkənin hal-hazırda neft fondu 1,9 milyard trilyard, üzr istəyirəm, trilyard, bəli, milyard yox, trilyard dollardır. Hansı ki, bu toxunulmaz puldur, bu pula heç kəs toxunmur, bu pul yalnız və yalnız gələcək nəsillər üçün saxlanılır. Binaları görürsünüz, balkon, eyvanların filanını görürsünüz. Demək, dünya neftinin 8% Norveçin payına düşür. Dünya neftinin 8% Norveç hasillidir. Misal üçün müqayisə üçün deyim ki, dünya neftinin 25% Venezuelanın payına düşür. Venezuelanın vəziyyətini bəllidir hər birimizə, inflyasiya səviyyəsi bəllidir. Bu ölkə isə daha kiçik məbləğlə xariqələr yaradır bir sözlə. Əhalisinin sayı 5.500.000 olan, yəni Azərbaycandan demək olar ki, aşağı yuxarı 2 dəfə kiçik olan Norveçin ərazisi 385.000
kvadrat kilometrdir, səhv eləmirəmcə, yanlış deyə bilərəm. Müqayisə üçün deyim ki, Azərbaycanın ərazisi 86 min kvadrat kilometrdir. Aşağı yuxarı 5 dəfə, 4,5 dəfə fərq var. 5 milyon 500-də əhalisi də Azərbaycandan 2 dəfə azdır. Belə bir maraqlı ölkədir. Hə, deyərsiniz ki, 1,4 trilyon dolları var və il-ildən də bu rəqəmlər artır. Baxın, bunların bu nesil saxladığı yerlərdir, görürsünüz. Açıq, açıq. Heç nə kilitlənmir filan olmur belə. Demək, deyərsiniz ki, hə, 1,4 trilyonu var. Bu ölkə sabah neft qutaranda 7-10 qutarı. Yox, ölkə elə deyil. Ölkə, demək, təsəvvür edin ki, fərqə baxın. Ölkənin gəlirinin 65%-i dövlət büdcəsinin gəlirinin 65%-i sənayenin payına düşür. Yox, üzr istəyirəm, qulluq sahəsinin payına düşür. Qulluq sahəsinin payına düşür. 30 neçə faiz isə, 32-dir, 31-dir, dəqiq yadımda deyil, bu sənayenin payına düşür. Bu sənayenin payında neft də var. Yəni, neftlə bir yerdə. Digər sənaye və neft. 30, deyək ki, 30%-i. 2,10 neçə faiz isə kənd təsərrüfatının payına düşür. Baxın, dostlar, bu belə bir binalardır. Hər binanın qarşısında öz qaracı var. Bir yaxdan keçirir, görürsünüz ki, yolda heç bir maşin deyilmək. Hər binanın qarşısında öz qaracı var, hər mənzilin də öz qaracı var. Belə bir maraqlı ölkədir. Demək, mən sizə deyim ki, Skandinaviya təhsili dünyada öz sözünü demiş təhsildir. Bunlarda demək, mən sizə deyim ki, təhsildə 8-ci sinifə qədər uşağa ev tapşırığı verilmir. Uşaq heç bir kitab filan aparmır. Uşağa yalnız iPad verilir və salam, bitdi. Uşaq bütün işləri iPad üzərindən görür. Bunun müsbət tərəfləri çoxdur. Mənfi tərəfləri təbii ki, var, uşağın xətti olmur və s. və ilaxır. Amma nə olsun, müsbəti ondan da çoxdur. Təhsil 12 illikdir. Bunlarda səhv eləməmsə 3 ya 4 məktəbdə oxuyurlar. Yəni, birdən, deyək ki, 3-ə, 4-ə qədər bir məktəbdə, 3-dən 8-ə qədər bir məktəbdə, 8-dən 12-ə qədər bir məktəbdə. Ya 3-dür, ya 4-dür. Bu, belə bölünür. Yəni, 11-ci siniflə 1-ci sinif eyni məktəbdə oxumur. Bunun da müsbət tərəfləri çoxdur. Bir gün təhsilləri haqqında əlavə danışacağım. Yaşamalı bizim üçün qəribə ölkədir, bunlar üçün adi bir ölkədir. Çox qəribədir, bizim üçün çox qəribədir, bunlar üçün adidir. Bizim də adi bildiyimiz şeylər bunlar üçün da qəribə yox, mən bəlkə də diyarın vəhşilik qəbul olunur. Desəm, yanılmaram. Yəni, Bakının, Azərbaycanın propkaları, qanunsuzluqlar, rüşvət filan. Yəqin ki, bunlar üçün da vəhşilik qeyri kimi əşəsi filanını. Bir yaxdan gəzəndə də gördüyüz evlərlə evlərin arasındakı məsafə nə qədər idi. Əhali də çox seyrəkdir. Təsəvvürün 386 min kvadrat kilometrə 5 milyon 500 əhali var. Ən böyük şəhəri Oslodur. Osloda səhvən əməmsə 500 min, deyək ki 600 min əhali var. Belə kanalımıza abunə olmağı unutmayın dostlar. Çalışacağım, biraz da videolar paylaşım bu mövzularda.